Geldi mi bura accounting equation? Bunu aşağı verirsem. Ve geldi. Evet, hiçbir şey gelmedi. Aha, accounting equation. Asset, capital plus liabilities. In the demand, burada bunun hakkında biraz danışası olsa, bizim asset dediğimiz şey swap hesaptan ibaretti. Yani burada non-current, current assetlerimiz bölünür, non-current assetlerimiz özü bölünür bir neçə yerə. Mesela bu building olabilir, motor vehicle olabilir veya da ki investisiyalarımız olabilir ki bu F7'nin mövzusudur. Ondan sonra bizim gelir liabilities. Liabilities özü de iki yerə bölünür, current, non-current olmaqla. Non-current liabilities mesela olabilir bize pul uzun müddətli dönem ərzində gələcəksə, hansı ki bir ildən daha çox müddət ərzində. Bu liability'dir, yani pulun bize gelmeyi bir ildən çox müddət alacaq. Veya da ki, cari il ərzində biz gözləyiriksə ki, pul bize gelmelidir. Bu hansı ola bilər? Bu trade account payable ola bilər. Daha doğrusu ödəməyimiz. Biz bir il ərzində ödəyəcəksə bu pulu, bu current portion'a düşəcək. Veya da ki, diğer hesablar var ki, bunlar non-current account olmağına kere bölünür. Bunun üstünə gəlirik capital'ı. Capital özü de capital artımı, capital eğer biz balansı artırmak istediyse, bunu diyebilirsiniz liability hissesinde gelir, bu kredi hissede gelir yoksa debit hissede gelir. Debit hissede. Hayır, kredi hissede gelir, capital olmaz. Hissede. Kredi, bəli. Niye kredi hissede gelir bəs? Bu niye krediti artır, debiti azalır? Əgər yadınızdadırsa, baxın, liability nədir? Bir dənə liability deyə bilərsiniz. Məsuliyyət də. Öhdəlik. Aha, öhdəlikdir. Past event, which future economic outflow expect from the entity. Yəni, bizim gələcəkdə bizdən economic resource-un outflow olunacaq, çıxacağı gözlənilir. Çıxacaq bu. Məsələn, niyə də biz tutaq ki, mal alırıq, hər hansısa bir mal alırıq və bunu kreditə alırıq. Biz gələcəkdə pul verməliyik də, elədir. Yaxşı, biz pul verməliyiksə, biz bunu salırıq liability balansıda ki, bu bizim öhdəliyimizdə ödəməliyik. Buna görə də biz deyirik ki, bu liability-dir. Bu, ümumi qayda olaraq da liability artırmaq istəyiriksə, liability kredit tərəfdə, kredit balansından artır. Elədir. Assetimiz nə hansı balansından artır? Debit. Debit. Asset debitdir. Burada məna aktarmayın. Yəni, asset liability. Liability artırsa kreditlə artır, asset artırsa debitlə artır. Çünki bu accounting equation bərabər olsun deyə bunların ikisi də yəni, belə də olmalıdır. Yəni, bu accounting equation-ı bərabərləşdirmək üçündür. Debit, kredit. Yəni, çünki biz double entry ilə gedirik. Double entry də nədir? Biz istənilən bir hadisə üçün iki transaksiya verməliyik. Əgər ki, tutaq ki, biz maşın alırıqsa, biz təkcə maşın almırıq, biz həmçinin də pul ödəyirik, elədir. Bu olur double entry. Aha, yəni bu accounting liability asset-də belə gelir bizdə. Asset artırırsa debit, liability artırırsa kredit. İndi gələk bu capital hissəsinə, bəs niyə capital kredit artır, debit artmır? Yaxşı, bizim bir business entity konseptimiz var idi, bunu deyə bilərsiniz nədir? Necə? Sual başa çıxmadı. Business entity concept nədir? Coin concept. Business entity concepti. Coin concern da var, o başqa məsələ durar. Amma business entity concept. Mən belə başa çıxıram ki, burada capital kreditdə onca yazmalıyıq ki, belə deyək. Maliyyə sponsorları qarşısında öhdəçilik. Ay yaşa, tam ona görə. Bəs bu dediyin şey var idi, eynilə ona görə. Bu capital özü də biznesin onun maliyyə ilə kim təmin edir? Onun qarşısında öhdəlik də, əgər Tural sən özün biznesə 1000 manat pul yatırırsansa, deməli o biznesin sənə qarşı öhdəliyi var da, 1000 manat sənə pul verməlidir o, borcludur o biznes sənə. Buna görə də biz bunu liability-ni kreditlə artırırıq. Liability deyəndə biz ümumiyyətlə bu ikisi nəzərdə tuturuq. Asset liability. Yəni bu tək liability ola bilər, amma ki biz ümumi götürürük ki, bizim hesabatımızın düzgün olmağı üçün nə olmalıdır? Assetlərimiz liability-lərimizə bərabər olmalıdır.
Yani bu da liability. Sadece biznesin sahibi karşısında. Yaxşı Tural, bəs on dedin, o hansı konseptə əsasən dayanır ki, biznes sahibi, daha doğrusu biznes sahibinə karşısında öhdəliyi var deyə biz onu liability qiymətləndiririk. Yəni biznesin sahibinin karşısında niyə öhdəliyi olsun ki, biznes səndir də, sən pulu qoyursan ora, istədiyin vaxtı götürərsən, istədiyin vaxtı xərcləyərsən. Niyə biznesin karşısında öhdəliyi olsun ki? Yani sen de mantıklı değil Tural. Ya öz biznesine pul koyursan sonra da o biznes deyirsən ki mənim borcludur. Yani pul sende de, biznes sende değil. Orada değil mi? Liability. Karıştırmak olmaz. Böyle bir şey var. Bu sincilisiydi. Ay sağ ol. Onu diyorum değil. O business entity idi. Business is a separate legal entity from its owner. Bu məğzə dayanır. Biz burada capital balansı yaradırıq. Yoxsa hələ pulu daxil edib burada əsəti artırardıq da. Tural gətirdi pul qoydu. Hələ biznesin əsətinə, kəşinə pul artırardıq da. Tural pulu bura pul qoyanda biznesin onun qarşı öhdəliyi yaranır axı. Bəs hansı konsept əsasında biznes Turaldan asılı deyil. Biznes ilə Tural ayrı-ayrı şeylərdir. Biznes bunun ona görə hər dəfə deyirəm ki, yəni bunu bilin ki, nəyi öyrənirsiniz. Business is separate legal entity from its owner. That's why capital balance is liability.